Hər vaxtınız xeyir olsun əzləyicilər. Okey, oyun və kino öz axarı ilə davam edir. Növbə oyuncu rubrikasındadır. Və bu həftəki nömrə 1 qonağımız, nömrə 1 stand-upçı Fərda Xudaverdiyev bizim qonağımızdır. Salam əleyküm. Hoş gəlmişsiniz Fərda. Əlim qalıb çıxdı belə. Biz belə danışmışız ki, mən oraya ilə salamlaşacağam. Hoş gəlmişsiniz Fərda, okey verin. Sağ ol mənim qardaşım. Necəsiniz? Arzum belə budur ki, hamı üçün hər şey okey olsun. Mən vaxtı olduqca izləmişəm və bugün də burada olmaq mənim üçün çox maraqlıdır. Siz də izləyin, həqiqətən maraqlı olacaq, yəni söz verirəm. Olmasa da, harada görsəz yolda, nətsə xəcalətizdə çıxarım. Maraqlı olsun. Əlallah, yəqin ki, süper olacaq. Çayımız da gəldi Fərda. Düzdə kadra düşmədi. Dedim nə ələ, dedim qardaş gətir özün süz, sən özün də düş, sən də maşallah qulluq eləməyə bacarsan ha. Stəkandan başqa hər yerə çay süzdək. Qəşək. Mən həqiqət çox çayxor adamam. Yəni, mənə çayda variant gəlmək olmaz. Durdun. Bərəkətan da olsun, çayxan olur ki, müəllim sizin üçün xüsusi bir çay, müəllim də deyəndə, həqiqə adam özünə gedir axı, müəllim qadı. İti görsən ki. Mən sevmirəm. Müəllim adamı səmiyyətdən çıxardırdı, yəni, sevmirəm o sözü. Özəl bir şey gətirirlər, hər dəfəsində elə olmur, amma çayı mən götürən kimi belə. İyindən artıq? İyindən biləyəm ki, bu dəm neçə dəqiqə qaynayıb, dəm yaddan çıxıb qalıb çayın üstündə. Bir gün də qalıb. Bu da kəhliyyotu atmışam, yoxsa atmamışam. Kəhliyyotu, Targovda bitən kəhliyyotudur, yoxsa dağdan gəlib. Bunların hamısını ayırt edəm. Biriyə hiss edirsiniz hamısını. Yəni, su filtrdən keçib, keçməyib. Keçməyib. Valla, çox sevirəm. Yəqin ki, bugünkü çayımızı bəyəndiniz. İnşallah. Elə fürsətdən istifadə edib. Belə olur, o çayxanlarda mürəbbə qabıyla adam öz nəlbəksini dəyişir, salır. Aha, yaxşı qalır orada. Eyni ölçüdə olanda, içə-içə o rəsmi görüşdə adatda qoyursan belə. Mürəbbə. Bəli, məlim, bəli, biz layihəmizi həyata gecə qaldırırsan, nəlbəki ilə bir yerdə. Bax, da diqqətli olun. Fürsətdən istifadə edib Friends Cinema Club-un kollektivinə təşəkkürümü bildirirəm. Çox sağ olun. PlayStation-a marağın necədir? PlayStation-a marağın mənim indi deyil. Dendi də yox. Bu, ən birincilər var idi. Sony? Sony. Sony gələndən sonra. Ondan sonra həvəs yaran üstə. Mənim bir dostum var, Zahid. İndi hal-hazırda Azərbaycanda deyil. O məni iki dəfə aparıb. Aha. Mən şirbürcəm. Şirbürcü olanlar... Kimsə aparmalar bunu? Çox azad mı oluruq biz? Ona görə mən heç bir, nə bilim, şeyizad, variantsad yazmıram futbolazda. Mən bir şeyə girdimsə, Azar varsa onun içində. Dibinə kimi gedəcəm, evi, eşiyiz, hamısını satacaq. Tapır amma mən çox hesabları yuxuda görəm. Yatmağın saatlar var da, Şaban kinosu var, deyir o, avtobusda getməliyəm, burada nə bilim qatıq olmalıdır, burada nə bilim, bilmirəm, avtobusdan avqa nətər, valla, neftçi ilk dəfə ki, Avropa Ligasına düşdü. Qrup mərələsinə, aha. Səhv eləmirəsə, Apoel ilə oynayırdı. 3-1 səfərdə odunmuşdu. Səfərdə odunmuşdu. Playoffda. Playoffda. Və o oyunu göstərmədilər. Nəsə canlı yayım alınmadı. 3-1 hesabını və qolun birini Vobayın vurduğunu görmüşdüm. Özü də necə vurdu ya Vobay uzaqdan dayı. O topa kimi yuxuda görmüşdüm. Doğru müsün? Valla, sonra o gün o qədər başım qarışıqdı. Bir də açdım internetdən, baxdım ki, oyun qutarıb, 3-1 nefçi udub, Vobay da qol vurub. Sonra da onu gözlədim, qoydular başqa bir sayta, idman saytına. İminli Vobayın qoluna baxım. And olsun Allah, eyni. Hansı rakursdan vurub ona kimi görmüşdüm. Təkrarına kimi yuxuda görmüşdüm. Kapanla, kranla, zanla. Kranın başında oturmuşam belə qalın. Hamısını görmüşdüm yəni. Sonradan başladıq. O qədər səmimi ortamdır ki, və elə də danışmışdım ki, səmimi olaq, ona görə mövzular bir-birinə qarışıb. Hələ ki, süper davam edir. Əsas odur ki, tamaşaçılarla söhbət edirik, elə bil. Onlar da oturublar burada, biz onlarla diyaloq edirik. Və getdim, o şirbürcü olmaq xüsusiyyətim özün göstərdi. Nə tərə girdiysə oyuna, bir satdıq elə belə. Mən dedim, mən realist adamım mən, real bir şey olsun da yəni. Görürsən ki, bu uydurma bir şey. Uydurma bir şeydir, baş qatmaq üçün bir şeydir. Həqiqətən, necə girdimsə oyunun içinə, o vaxt üçün də bizi, yəni bizim uşaqlığımızda olmuyor, bax elə şeylər. Bizi yetkinlik dövrüydü. Girdim oyunun üçün, 1 saat, 2 saat, 3 saat, 4 saat, axırda Bakı kinoteatrının altındaydı. Köynə Bakı kinoteatrı. Elə indi də köynədir, hələ dinləyəm. Adda köynə qalır. Remont olunacaq. İnşallah təmir olunsun. Orada bizim seçilən kinoteatrlardan olsun. Onun altında, axırda yerləşdi də qardaş, bağlayırıq da, zəhmət olmasa çıxın, göz başıb. O gündən düşdüm xəstəliyə, qardaş. O, bu da PlayStation 3, indi də 4 çıxıb, 5-də yəqin ki, özümüz oynayacaq.
Və mən ən çox bizim təksəbir illərində Elməddinlə oynayırdıq biz. Aha, ən çox kim bizim bir Kərim dayımız vardı. Aha. İndi deyəsən işləmir bu sahədə. Düz Elmlər metrosunun yanında Space ilə Elmlərin arasında podvalda bir yer vardı. PlayStation. Elməddinlə girirdi ora. Aha. Vəssalam. O vaxt hələ güclü pulda qazanmırdı. Prosta efirdən tanıyırdılar bizə. Kərim dayı bir yarım saatda qardaşlıq elə, bir saatda qardaşlıq elə. Yenə sən 15 dəqiqə oyunu bitirək zədir, 15 dəqiqə oldu 1 saat qutarmaq olur ya. Fərdə ən çox kim odurdu? Elmətdin yoxsa sən? Demək olar ki, bərabər. Bərabər. Bir dəfə siz, bir dəfə o, belə bərabər. Biz həmişə elə bir girirdik içəri. Dost, qardaş deyib görəyək. Çıxanda sağollaşdır. Təsəvvür elədim orada nələr baş verir. Şeydə var ya bizim axırıncı filmdə, Naxoqda. Raddolayna, Raddolayna, bu belə bir şeydir. Hər yerdə zəhləb gedirsən, sən görmək istəmirəm. Sabah görərsən, sabah, gəl sağollaşaq da. Hər gün sabaha qalırdı. O da azartlı iqroqdur, çox, çox. Əziz dostlar, bugün biz 28 mayda yerləşən Friends Cinema Klubudayıq və bugün mən Fərdanın PlayStation 4-də PES 2016 oyunu oynayacaq. Hazır sən Fərda? Sən, burası sənin elə işinlə təqdim onlara kimidir. Burada mən oynayacam, narahat olma. Hansı komandan oynamaq istəyirsən? Mən Real Madrid ilə oynayacam. Bəlkə mən də... Sən də götür Barcelona bir dənə El Clasico eləyək, yoxsa? Eləyək. Məni, səncə psixoloji başlamışsan, mənə atak eləmə. Növbə səndədir. Yox da oynayırıq da burada. Əvvəli başlı qurdun, aaa. Nə məsələdir? Sən də girin, sənə oyunun içına. Deli istədi, yadlansın. Qardaşım, söndür cəbər otura bilərsək. Sən də qoşula oyna. Ucudan çıxır operator kimi. Baxdı, indi görək operatoru kim əvəz eləyəcək. Real Madrid Barcelona. El Clasico başlayır, bəli. Nələr olacaq, nələr. Nələr. Uzun ötürmələr. Bu işləm və? Ayda, deyək gəlsin bunu düzəltsin. Başla, başla. Analog. Başladı yenə. Ayda, yenə başladı. Dedim işləmir bu. Offside, əla. Sənə də yox, yaxşı bəxtim var ha. Qardaş gəlsin, qardaşımızın pultunu düzəltsin. Gəlir, pult düzəlsin, belə olmaz, O... Bir də bu... Bunu heç vaxt başa düşməmişəm, bax. Qəndi ki, götürüb belə... Çayın içinə salıb sonra ağız atmaq var. Bizim Sənan dostumuz var, bunu həqiqətən o tapıb, o mənə dedi, mən də burada deyim belə Sənanla. Çox maraqlıdır. Bunu ki, ağzında onu da istanacaq da bu, bir qurtun gödürən kimi. Bunu bura istadıb, sonra belə vurmaq var. Yəni, bir saatdən sonra içməyə deyəsən ki, bunun dalınca gəlir də su. Aha, Rakitic, Iniesta. Oho. Oy, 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 oy. Navas, Navas, Navas. Navas deyəsən məndə, hə? Navas deyəsən, hə? Bax, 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 bax. Aha, Ronaldo, Ronaldo olmaz. Oy, oy, oy. Modric, Modric, sən, Modric, məndən 5 kədər. Modric boyda boyla kəllə vurursa, hava olsun ona. Boy söhbətini çox uzatmaq. Arlaşında kövrək oluram boy mövzularla girəndə. Bəlkə edirəm, biraz da söhbətimizə başlayaq. Eləyək də, qardaş. Əzad, bax, şu vaxtı hamımıza o sual verilib. Yəqin ki, sənə də o sual verilib. Böyüyəndə kim olmaq istəyirsən, nəçə olmaq istəyirsən? Sual verilirdi, amma həqiqətən uşaq vaxtda, biraz böyüyəndən sonra mən hələ müəyyənləşdirə bilmirdim mən nə olmaq istəyirəm. Amma zarafatlardan filan, evə gəlib gedən qonaqları yamsılamaq, zad, o, bu. Sadəcə olaraq, mənim atam, yəni, mən işə başlayandan bir 2-3 il sonra sevməyə başladı da mənim işimi. Amma mənim işə o barədə dəstək olurdu ki, nə istəyirsən onu elə bala. Amma atam istəyir ki, mən iqtisadçı olum və atamın istəyindən oldum da iqtisadçı. Aha. Sadəcə, yenə iqtisad universitetinin içərisində yaranan bir verilişdən, təzədən gəldim, çıxdım bu sahaya. Aha. Fikrim oradadır, yəni, daim deyək. Bax, mənim o taktikam o idi. Hə, məni danışdırıbdır sən, sən. Amma nə qədər maraqlı olsa da bu taktika elə ki, çox az özüm doğruldu da, əksər oyunlarına uzunmuşam. Təsəvvür eləyin, oturmuşduq şeydə, kərsdə, patokda. Bizim o gənclər, tələbə gənclər təşkilatının üzvləri yaxınlaşdılar ki, bəs... Rəyalı Madrid əzalası. İndi rahat danışa bilərsin. Deməli, dedilər ki, bəs universitetdə KV-ni yaradmaq istəyirik. Biz uşaqlar da mən artıq zarafatlarımla zaten məlum oldu da gedişə. Hamı dedi ki, Fərda, o bəxtiyyə çıxması var, ora tam sənin idi. Ged, ha, dedim, yaxı qardaşa, başım bura bura. Və həmin o təşkilatdan rəhbərimiz elə bil, universitet üzrə. Dedi ki, dur gəl. Durduq, getdiyi harca bir 20-yə yaxın uşaqdır.
Ona baxdılar, buna baxdılar, ona baxdılar, buna baxdılar. Mən də bir indisk oynadım. O oynamaq şeydə də var, o toy klipində var bizim. Aha. Orada. Onunla da yaratdıq Gənc Komersantlar komandasını. Uzun sözün qısası. Onlarla deməli 2000-ci ildə olduq Azərbaycan çempionu universitetlər arasında. Aha. Ondan sonra getdim hərbi xidmətə, Naxçıvanda sərhəd qoşunlarında xidmət eləmişəm. Orada da eyni şeylə məşğul oldum. O da sırf təsadüfdən, Allah qurban olum. Mənmişim, olmur axı. Allah qurban olum. Orada yarandı və orada da gənc sərhədçilər komandası yaratdıq. Sərhədçilərlə də Naxçıvan çempionu olduq. Maşallah. Universitetlərə qalib gəldi, yəni hərbçilər arasında deyildi. O vaxt dəstək oldular. İki gündən bir gəlirdi, Naxçıvan televiziyası bizi çəkirdi. Çox yəni qürurlanırdım ki, əsgər olaraq bu boyda faydam oldu. Həqiqətən böyük bir uğur idi o. Hə, çox böyük uğurdu. Ondan sonra gəldik, əsgərdən gələndən sonra elə-belə veriliş vardı Emin dostumuzla. İndiyə kimi də yoldaş dostumuz davam edir. Bir yerdə elə özümüz yazdıq, özümüz apardıq, layihəni verdik, qəbulləttirdik, elə-belə. Ondan sonra vitamin C verilişi, ondan sonra tək səbir yarandı. Həsən bizi dəvət elədi. Həsən də bizi, mən paralel olaraq Azal Universitetini hazırlaşdırdım, Aviasiya Akademiyası var, oranı hazırlaşdırdım. Onlarla da Azərbaycan çempion olduq və orada Ünsüllər Heyətində oturmuşdu Həsən. Say seçmə, özü artıq beyində layihəsi varmış. Hər komandadan bir nəfər əlaqə yaratdılar, ora bura. Mən dedim ki, qardaş, mən başqa yerdə çalışıram, belə bir komanda yığılır, gə bura. Gə bura da. Sonra getdim, halallaşdım, çıxdım, gəldim. Tək səbir, elə bir 4 həftə içində uğur. Zatən o vaxta ki, mən yenə fəaliyyətdə idim, Allaha qurban olum. Ondan partlamaq partladı. Şükür olsun, 4 həftəyə. 4 həftəyə ondan. Bütün Azərbaycan sizdən danışdır. Şükür olsun. Əla. Sən xatırlayırsan o günləri. Baxırdın mı? Öyle, baxırdım. Tək səbir bizim. Mən deyirəm, baxmışsanızsa mənə verir ki, nəyəcə almışsın. Baxırdı. Onda belə başa düşdüm ki, Fərda, yumor sənin daxilində var. Hə, Allah qurban olum. Yəni, yumoru sonradan yaratmaq mümkün deyil. Gərək insanın daxilində olsun, yoxsa necə? Sözsüz, insanın qanında, canında o yumor olmasa, məktəb sadəcə səni yonur. Hazırlayır. Bəli. Daha peşəkar edir səni. Sən mənə attın pası. Hə, mən çaşdım, sən attın. Nə zə vurmadın? Nə bilim, mələ bilim qapısı mənim. Mələ bilim, nəzə. Hörmət mənasında. Paralel söhbət edirlik, yəni. Aydın. Oy, Modric. Deyirsən, Modric'in boyuna bax, deyirsən. Səni verənə fikir, Modric. Sağ ol, qardaşım. Məndə evdə də var, burası 3-dür. Mən onu vermişəm, Aminlə Mətin onlar. Aha. Orada bir 12 yaratmışdım özüm üçün. Sağ ol, evlisən sən? Yox, Subay. Allah qısmət eləsin. Sağ ol, çox sağ ol. Fərda Amin deyə bir oyuncu yaratmışam orada. Aha, özünüzü düzəltmişsiniz. Saçı zadı, saqqalı zadı da, milli. Bütün komandalarda oynadıram onu. Oradan ora transferilə, buradan bura. Yenə qaldıracaq kəllənə vuracaq. Bu bir abırçılıq olar. Kəllə deyildi, onu istəyirdim yerinə. Deyilində maşallah, ayağına topuşda almaq olmur ki. Ronaldo və gol! Və gol. 3-0. Mənim əzizlərim, sizi sevirəm. Abi, nə oyundu ya? Başlamışıq. Başlayan ki, 3-0. Ronaldo, hərəkəti gördün. Mənə gəli, belə gəl. Oh, burada da vurdum, burada da. Fərda, başıma gəlmiş gülməli hadisə. Yəqin ki, başıma gələn gülməli hadisə. Biz hamını güldürürsən. Maraqlı görürsən, Fərdan da başına gülməli hadisə gəlib ya yox. Elmətdinlə. Aha. Moskvaya gedirik. Aha. Yəni, Elmədin ilk gedişidir. Mən elə bir dəfə gedib gəlmişəm. Onda da mən də aparıblar, özüm getməmişəm. Amma ikinci dəfə artıqca özümüz iş danışmışıq, gedirik. Deməli, yolda yəqin ki, gözəl müğənnimiz Lalə xanımı salamlayıram buradan, Məmmədova. Salamlar olsun. 4-0 oldu, təşəkkür edirəm. Bu nə oyundur? Lalə xanım, nə qədər gözəl Ruzili adınız var. Ad çəkilən kimi... Çox sağ ol. Buyurun mənim. Sən də məndən geri qalmadın. Lalə xanım da onda anası ilə deyəsin, Yaponiya mı festivala gedirdi, Çinə mi festivala gedirdilər, Moskvada olaraq peresafqa eləyəcəkdilər. Aha, olana qarşılaşmışlar. Sadəcə olaraq, mən Lalə xanımı tanıdığım üçün elə bir keçiddə biz yaxınlaşdıq, söhbət elədik, deyib gülə-gülə, Elmədən də bizim arxamızda gəlir. Və yəni biz avtobusdan apardılar, düşürtdülər. Yəni, bu şeylər ki, var ya, adını bilmirəm onun, birbaşa aeroportun içərisindən təyyarəyə gedmək o vaxt çox az idi, yəni. Bizdə də az idi, elə orada da az idi, Moskvada da az idi. Düşdük avtobusdan və gedirdik.
Və belə sırayla gedirik də. Yəni də bu nə insan nə qədər düşünməsə, yəni bu sırayla gedirik də. Yəni hamını axarla getmək lazımdır. Deməli gəldik, belə döndük, belə döndük. Aqrotikalar qoyublar da belə. Aha. Biz elə bir keçdik içəri, o list şüşədə dümmaq. O şəffaf şüşədir. Elmədim fikirləşib ki, da mən bunların dalınca gedənə kimi onlar ordadır. Mən burada kəsə çıxım da ora. Aha. Onda gördüm bir dənə girməkirdi şüşəyə. Həm məmizədə də 3 dənə təyyarə düşür. Özbək, Qazaq qarışıb bir-birinə. Təsəvvürlər, vay şüşəyə bizə necə girdi? Aeroport sürkələndi. Sınmadı şüşə. Ya sürpriz eləmək istəyirdi, nə eləmək istəyirdi? Gizli oğlum o şüşə. Ya şüşəyə şüşə. Öyle bilib ki, bura... Mən də buradan keçərəm də, hələ bir də bunların dalıca nəyə gedirəm. Uzaqdan gəlir ki, da biz döndü, deyib hələ buradan çatdırmayacaq da. Sürpriz eləyəm, hə. Əks verib, bu da elə bil ki, orada yol var. Hə, daha hiss olun. Bum, girməklə fırlandım, içimdə belə şey bu elməddin olmasın da, yəni. İndiyə kimi danışıb gülürüyorum. Təsəvvür elməddin maşallah da sima olaraq, bu həqiqətən Azərbaycandan bir verilən vergidir də o. Sima olaraq, yəni mümkündür, adam dayansın, mən şəxsən ona baxıb gülürəm də, yəni. Bəli, bəli. Danışmağı da bir başqa. Də belə o sifət, dəyən kimi də alın şişdi, elə bil. Qazaq, Özbək, tanımayan, tanımayan, hamı gülür ki, ya bu nədir? Ha, bu hardan gəlirdi? Ha, tuttum bunu, saldım ayaq yoluna ki, gəl burada, bax, millət qırılıb gülməkdən, gəlsin, saldım bunu ayaq yoluna. Deyir, qoy, hamı getsin, pasportu getsinlər, sonra çıxarıq da. Həbri 10 dəqiqə sonra da gəldim, hamı da soruşur ki, nə oldu da, billər məndən getdi. Deyirəm ki, indi gətirəcəm də onu, gətirəcəm. Mən gəldim ki, kimizin zonu deyirəm, mən işim yoxdur, gəl, gəl çıxar. Aeroportdan ayaq yolundan çıxanda bir də camaat açdı gəlmə. Əməli baş düşmüşdü də oğlum. Dedim, mən torpaq səni götürmür, elmə. Moskva səni qəbul eləmir. İndi şükür Allaha, rus dilimiz çox yaxşı. Müəllim falan hazırlaşdıq elədik, hər şey qaydasındadır. O vaxt amma rus dilimiz çox zəif idi. Məndə zəif idi, elmədində yox idi. Yəni, ikimizi birləşdirsən, bir normal danışan adam deyil də, yəni rusca. Oturmuşuq, biz də perezatıq eləməliyik, deyəsən, tümənə yeyirdi, hə, tümənə. Aha. Təsəvvürlə, indi cibdə pul var. Susundan yanırıq. Rusda gev su alıb. Heç kimə başa salamırsa, biz su istəyirik. Elbət, nə deyirəm ki, ya, yeri ki, şey aldı, hə. Yəni, sual gəldi, hə. Mən belə, gedib nə deyim, hə, gedib nə deyim. Deyirəm, əlinlə göstər. Deyirəm, danışıqdan da qüsur olan insanlar necə? Allah suyu. Elə olsa verəcək, məndən nəsə soruşmayacaq. Məndən nəsə soruşsa, sən... Sən deyir. Hə, gələrsən. Gördüm, hə, narahat olma, bir şey olsa mənə çağır. Müslüm gedib, əlinlə göstərib, pul da uzadıb. Pul da... Heç nə anlamış axı, pul hamısı pütöyüdür. Aha. Qız dedi ki, melic. Yes, to us, melic. Gördüm ki, şən dalında mən dağılır ki, mən öldürdü ki. Ama bir dənə deyilə ki, nə başa düşmədim də. Ay, Allah. Suyu aldı, o qədər qənaətlə içirdi ki, mən də səndə üstündə qışqırır ki, yavaş da, biraz da keyib kim alacaq təzdir o. Gəlmə, yapacaq. Qapçı, namaz! Nəhayət ki, 4-1. Nələ vurdum, gələ bil, udan mənəmi. Sən 4 top vur, sən nə oyun çıxarsan? Bir dənə top vurub qışqırtısına bax, ya. Bəyadana bəs həsrətlə gözləyirəm o qolu, bəs vurmalıyam ya, yox. Amma sıfırla mutsaydım yaxşı olardı, bu da bir tarix olardı. Mən həqiqətən sizin stand-up-ınızı bəyənirəm, sizə bu işdə uğurlar arzu edirəm. Bildiyimə görə bu stand-up-ın senarisində siz özünüz yazırsınız. Bəli, bəli. Papa haqda biraz bizə məlumat verərdiniz. Bundan öncəki olan... Tək səbirdə gördüyünüz monologlar düzdür. Bəli. Dostlarımızla paralel işlədiyimiz işlər də çoxdur. Bizim Anar dostumuz var, Talıb dostumuz. Aha. Amma əksər, demə ola ki, 90% işlər hamısı mənim özümə məxsusdur. Özümüzdə. Və o filmlərdə gördüyünüz bütün o rolların pişməsində, xarakterin formalaşdırılmaq, zaten onun üçün fərqli bir obraz yaratmaq üçün mənim ürəyim gedir. Yəni, olduğu kimi sinarını heç vaxt oynaya bilmirəm. Sizə necə rahat? İcazə verməyəcəksə, xaş elə məndən əl üzü üzüm, mənə məlsin. Yəni sizə necə rahatsa, siz özünüzü necə görürsünüzsə? İcazə verin, mən müdaxilə eləyim, rolumu yadda qalan eləyim. Və o da sözsüz ki, hamıya lazım olan bir şeydir. Bəli. Hər kəs də razılıq verir. Selfinaz isə bizim mənə dəstək olan Təbəkkül Mehrəliyev.
həm də Koç Universitetində müəllimdir. Yəni o qardaşımızdan bərabər bərabər işləmişdik bəli. Əmin olun ki, bu ikinci birincidən, üçüncü ikincidən möhtəşəm olacaq yəni. İnşallah ki, hər biri bir-birindən daha maraqlı, daha rəngarəng, daha gözəl. Onu o adam deyə bilər ki, görəkdə. Görəkdə o deməkdir ki, bu adam hələ tam özünün arxayın deyil. Mən şükürlər olsun. Artıq sözünüzə əminsiniz. Yazdığım zarafat, Allahın verdiyi istedad qarşılığında yazdığım bütün zarafatlara əminəm. 16 plus eləmək, yaş məhdiyyətini 16-dan yuxarı eləməklə biz Azərbaycanda bir yenilik eləyəcəyimizə əmin idik. Və bu artıq lazım idi yəni. Və zaten yazılıb orada yaş məhdudiyyəti. Və bu, biz bütün kanallardan baxırıq bunlara. Bəli, bəli. İstər müqayisə olunduğumuz Emin Yılmaz olsun, istər Rusiya telekanalları olsun, istər filmlərin içərisində olsun ki, hamısında yaş məhdudiyyəti yazılır. Daha bərbat, küfürlü, yəni təhqiramiz ifadələr zaten hamısını eşidir qulaqlarımız. Bəli, bəli. Bu da bir, bu da bir yanaşmadır. Yəni mən 19 ildir monoloq danışıram, stand-up eləyirəm. Bir dəfə mən 16 plus eləməmişəm yəni. Amma bunu da yenə də özüm elədim ki, sabah birisi gün, üç gün bu işlə məşğul olan bir adam çıxıb iki dənə zarafat eləsin Instagramda və ya da YouTube-da. Sən ki, bax bu lazım idi, bax bu qaqaş Azərbaycanın stand-upçısıdır filan və 19 ilə əməyim zay olmasın deyə. Bəli. Bunu da dedim ki, gətirmiş isə bunu da biz eləyəcəyik və elədik. Əlbəttə. Şükürlər olsun və ona da şükür eləyirəm ki, sevənlər daha çoxdur nəinki sevməyənlər. Tənqidlərə hər zaman açıqam və bu birinci gün deyil tənqid olunuram mən. Tənqid və tənqiddə nəticə çıxardıram. Düzdə ola bilər, reaksiya vermirəm, amma hamısını bir-bir oxuyuram. İnsanların fikirləri mənim üçün maraqlıdır. Hətta girib o şərhi yazanın profilinə baxıram. Onun nə işlə məşğul olduğuna baxıram ki, bu belə yazıbsa, bu kimdir yəni? Zəka olaraq, IQ olaraq haradadır? Yəni onlara kim mən... Bu üçüncə tərzi nə qədər? Özümə yönəliyik bütün şeyləri, mən bütün xırdalığına kimi inirəm yəni. Bu danılmaz faktdır ki, yəni Azərbaycanda siz həqiqdən bu sahəni yaratdınız və nömrə 1-siz. Nömrə 2 də olsa, yəqin ki, o mən olacaq. Mən ona əminəm. Sən dəqiq nömrə 1 futbolçu PlayStation oynayan olmayacaqsan. Sən baxma da, bax da, bax görəyəcəm. İnşallah, qardaş. Əla, Fərdə, mən bu sahədə sizə həqiqətən uğurlar arz edirəm. Mən də sizə işlərinizdə uğurlar arz edirəm. Çox sağ ol. Mən də mənim üçün ən böyük reyting. Sabah bir gün düşdüm, girdim bir dükana. Talan bir marketə girdim. Gedib o başdan su alıb gəlib, kasaya yaxınlaşana kimi bir üç adamdan sağlamlaşdımsa mənim üçün reyting qoyur. Bəli, bəli, həqiqətən. Yəni, o sevgini qazanmaq daha... Məşhurlaşmaq yəni çox rahatdır, asandır. Yəni sabah da sənin efirə çıxıb məşhurlaşa bilərsin. Amma sevgini... Bilər, bəli, amma sevmək. Amma sevgini qazanmaq sevmək. Hər adam bacarmır onu. Şükür olsun Allah. Şükür. Şükür. 6-1! Ronaldo! Mən ikinci oyuna qalıb ümidlərim. Cristiano Ronaldo! Dədə, sən biyabrsılıqdan qaçmaqsan, sən zətən biyabrsılıqda, 6-1-də. İstanmışın yağışdan nə qorxusu? Kumirim var. Kumirim Azərbaycanda, Allah rəhmət eləsin, bizim gözəl sənətkarımız Yaşar müəllim. Yaşar müəllim. Türklərdən Cem Yılmazın özü. Aha. Çox bəyəndirəm yəni. Cem Yılmaz. Baş, kafadır yəni. Yılmaz Erdoğan. Yılmaz Erdoğan. Aha. Ruslardan Zadornovun yanaşmaları. Aha. Çox gözəldir. Fərdəbə, bu yaxınlarda Naxok filminin premierası oldu. Bəli. Bax, bu Naxok filmi haqqında təəssüratları da eşitmək istəyirəm sizdən. Bu yaxşı, bax, 7 oldu. Bax, rahat, 7-ni vurdun, rahat danışın. Eşitdim də sənə 7-ni vuracaq. 7-ni vurdun. Artırmada vurdum, ha. Onu demişdin, o... Yoxda görməmişdin bunu təsadüfə. Nitqimə gəldi, nitqimə. Əla. Elmətinlə uzun illərdən sonra, yəni filmdə, axırıncı dəfə toy filmində bir arada oynamışdıq. Xoxanın təklifi gələndə ki, ümumiyyətlə bu film sektoru kimsə dana bilər, kimsə danmaya bilər. Mən Tahir İmanovu burdan salamlayıram qardaşımıza. Çünki onun mənə qələmimə güvənməsi və Ögey Ata filmini, yəni adını sonradan fikirləşdi, Kəramət obrazı. Bakı Estrada Teatrı Vigarın rəhbərliyi altında olanda bir dostumuzun bir kəramət obrazı yaratmışdıq biz bərabər. Sağ olsun, o da halallığını verdi və kəramətin üzərində bir Ögey Ata yazdım mən. Onu da çəkdik və ilk dəfə olaraq Azərbaycan filmi, komersiya filmi verildi kino teatra. O Tahir qardaşımızın sayəsində oldu. Həmən filmi. Ögey Ata verildi və böyük bir kütlə
axdı filmə. Və ondan sonra bizim dostlarımız gördülər ki, aa, Azərbaycan filmində pul varmış. Gəlin, çəkək və kommersiya filmləri yaradalım. Və çox sevindiricidir mənim üçün, amma təəssüflər olsun, bugünkü günə kimi heç kim dilindən o sözü işlətməyib. Yenə də özüm məcbur oldum, dedim, çünki adamın haqqına girmək olmaz da, yəni mən heç kimin haqqına girmirəm. Bu budsa, budur. Mənim də haqqıma girmir. Ondan sonra Manemiz intiqam yarandı, 15 gün sonra bizim xoxanımız Işığızı gördü, sonra da digər dostlarımız, Bozbaş olsun falan filan, hamısı, yəni 12-14 dənə film çəkildi. Səhz olaraq, üçü uğur qazandı, Manemiz intiqam, xoxan və bizim dostlarımız filmi, çəkdi. Yəni, Bozbaş biktirsin. Filmləri və mən çox istəyirəm çox filmləri uğur qazansın. Belə olanda rəqabət daha güclü olur. Artır və istəyirsən ondan daha yaxşısını çəkəsən, daha güclü zarafat eləyəsən. Naxoxun da uğur qazanmasına yenə deyirəm, bizim Elmətindən pandemimizin böyük rolu var yəni. İnşallah ki, kinoteatrlarımız artar, tamaşaçılarımız yönələr kinoteatra. Vallahi buradan bir dəfə deyirəm, mənim əzizlərim. 3 manatla, 4 manatla Allah o qədər ruzu versin ki, hər birinizə. Sadəcə olaraq bunu deyəndə, bir də görsən ağzı göçən bir yadır. Sən üçün ola bilər, 3 manat puldur, mən üçün böyük puldur. Qardaş, mən o mənada demirəm ki, mən arzu edirəm ki, imkan varsa gedin ilk olaraq kinoteatrda izləyin, qurban sizə. Çünki kinoteatrda küllü miqdarda pul verilir. Valla, kinonu demək olar ki, xərclənən pulun 25%-ə qədər səsə ayrıca pul verilir, rəklənməyə ayrıca pul verilir. Böyük monitor, eviniz boyda bir monitorda baxırsınız, səslənmə 5-1, oradan o xoxanın gəlişində ayaq səsləri bu kolonkadan gəlir. Oradan vahiməli bir səs gəlir, buradan müzik gəlir. Tam, yəni kinonu orada yaşayanan sonra, gəl YouTube-da nə qədər baxırsan, bax. Amma orada, bir dəfə baxsaz, kinoteatrda vəssalam. Ondan sonra, heç YouTube o qədər maraqlı olmayacaq yəni sizin üçün. Bir aparıcı kimi sizə dəstək oluram, yəni sizin işinizi sevirəm. Bu işlə sizə uğurlar arz edirəm, çünki mən özüm də bundan zövq alıram. Sağ ol, qardaş. Hətta bugünkü uğurubu kimə borcluysan? Göydə Allahıma, yerdə anamın dualarına, mənim anam 22 ildən çoxdur namazdadır, namaz əhlidir. Allah can sağlığı versin. Allah bütün valideynlərə can sağlığı versin, bütün anaların əllərini mən öpürəm. Həqiqətən Allahın verdiyi istedad, yəni heç vaxtı mən bilirdim ki, həm mən bu işi sevirəm, və bugünkü gündə yenə də sevə-sevə bütün o tənqidlərə, hansısa yenə edirəm, o mövzuya qayıtmaq istəmirəm, bu qədər sıxma boğmaya baxmayaraq yenə də küçədə tanımadığım bir adamın balam sənə qurban olum, sənə baxanda üzüm o qədər gülür sözləri var. Məni yaşadan o sözlərdir və onlar ondan zövq alıram yəni. Bu işi də sevə-sevə eləyirəm. Və Allahımın verdiyi istedad ki, gecə oturub tək yazdığım bir zarafat sabah dillər əzbər olur. Tanımadığın insanlardan, dünyanın o başından o zarafatı kimsə sənə qaytarır. Çox gözəl bir hissdir yəni. Ona görə və sonunda da məni bu yerlərə gətirib çıxardan bütün tamaşaçıların önündə baş əyirəm. Mənin sevənlərin önündə baş əyirəm ki, hər zaman dəstək edirlər. Əvvəl efirdə müraciət edib cavabını ala bilmirdi, amma bugünkü gün sosial şəbəkələr var, şükürlər olsun. Adi bir dənə sıxma boğma ilə üstümə gələndə tanımadığın insanların sənə dəstək durması. Hamınızın əllərinizdən öpürəm, mənim əzizlərim, minnətdarım sizə. Çox sağ olsun, Allah olsunlar, dəstək olsunlar. Siz olmasaz, vallahi, bu gözü götürməyənlər bizi 3 gün aşırdarlar psixoloji olaraq, mənəv olaraq, vallahi məhv edərlər. Dünyada elə bir adam yoxdur ki, elə bir sənətçi yoxdur ki, elə bir, yə bilim, yüzü olan bir insan yoxdur ki, onu hər kəs sevsin, mən bunu qəbul eləyirəm. Bir söz var, başda sözü kəsirəm. Əgər səni sevməyən yoxdursa, deməli səni nəysə düz eləmirsən. Bu çox düzgün deyilib bu söz. Fərda necə bir insandır? Özünüzü necə xarakterizə eləyərsən? Çətin adam əmək vardır. Məsələn? Həqiqətən, çox çətin adamım. Onu hiss eləyirəm ki, yaxşı ata deyiləm. Niyə? Sırf işimə görə. Aha, diqqət, vaxt ayıra bilmirsiniz. Mən olaraq... O cəhətdən. Hələ ki, hər axşam olaraq sok almaqla, konfet almaqla kifayətlənə bilirəm yəni. Amma bir gün bu verilişə inşallah ki, o qədər uzun ömürlü olsun, reytingli olsun, bu düşsün YouTube-un qızıl arxivinə düşsün və onlar böyüyəndə onları açıb onu göstərə bilir. İnşallah, Fərda. Ki, qardaş, ayıb mənim balalarım. Fərda, mən belə deməzdim, çünki siz həqiqətən də yaxşı bir işlə məşğulsunuz. Yəqin ki, övladlarınız böyüyəndə siz çox gözəl başa düşəcəklər, nəyə görə belə dediyinizi. Bəlkə də mən işimi hər şeydən çox sevirəm, ola bilər ondan olsun. Çünki burada axsasam, orada daha
yaxşı ata olsam, bəlkə bunki kimi onlara qulluq eləyə bilmərəm. Ay sağ ol, bu günlər onların yaxşı yaşamasının səbəbkarı sizsiz. Sözsüz yəni, ki, belədir. Siz bunu işləməlisiniz ki, onlar da yaxşı yaşasınlar. Bəli. Yəni, bu fakt belədir. Yəqin ki, övladlarınız böyüyənə də nə vaxtsa qızıl fondda bu verilişimiz qalsa, bu sözləri işləyib sizi çox gözəl başa düşəcəklər. Efir vasitəsilə valideynlərindən də üzr istəyirəm. Onlara da lazım olan diqqəti göstərə bilmirəm. İndi hissəyirsiniz, niyə kimsə ağzına gələni yazanda mən niyə bu qədər agresiv cavab verirəm? Çünki mən heç kimə diqqət ayıra bilmirəm. Diqqət ancaq işimədir ki, onların üzü gülsün. Amma nəticədə o boyda çəkdiyim əziyyəti bir yazı ilə yerə vururlar, yəni. Bu olmaz. Heç olmaz, yəni, heç. Amma onlara, məncə, baş qoşmaq lazım deyil. Onlar onsuz da heç nəyə nail olmayacaqlar. Onlar heç bir əziyyətimizi yerə vurmağa qadir deyirlər. Allah taala bütün, yenə deyirəm, valideynlərə can sağlığı versin. Mən bu sözləri onlara evdə də səbələ üzbəz deyə bilmirəm, yəni ki, aydın. Məni başa düşün, çünki başa düşməmək onun haqqıdır, yəni. Elə böl ki, işimi çatdır, yəni. Məndə də sırf beyin işi olduğu üçün... Aydındır. Yaradıcı iş tamam başqa... Fiziki işdə 5 saat, 6 saat yatırsan, yorğunluq canından çıxır. Amma yaradıcı iş beyin işləyir. Beyin tam səni buraxmayınca yuxudan qalxa bilmirsən. Bəli, bəli. Tam o enerjisini almalıdır ki, rahat-rahat durub gedib, təzdən yenə yaradıcılığına məşğul olsun. Ona görə deyirlər, yaradıcı insanı, yaradıcı insanı daha yaxşı başa düşür. Bir köynəyim, şalvarım yerində olmayanda, nə bilim, bir şey qırış olanda, süfrə dağınıq olanda. Yəni, hə, bu boyda bir otaq olsun, amma təmiz olsun da, yəni. Aydın. Hər şey yerində olsun, yəni, bildin? Hə. Aydın. Aydın da tarda. Bizi tok vurmaz, qardaşım, yaman. Provadalar, zatlar, altdan aparmışsın. Yumor sənin üçün nədir? Yumor mənim üçün hər şey. İnsanları güldürməkdən gözəl şey nə ola bilər, qardaşım? Sabah onu eşitmək istəyirdim. Gör, nə qədər gözəl bir işlə məşğulsan, yəni, əgər məşğulsansa, düzgün məşğulsansa, sadəcə pul qazanmaq üçün baxmırsan, zövq alırsan ondan. Çox düzgün deyilər. Valla, bir xanım vardı, onunla bizim kontaktlarımız itdi. Niyə? Allah ona şəfa versin. Biz getdi yətdə ondan görüşdüyü də. Bəli. Aha. Mənim disklərimlə yaşayır, yataqdaydı. Aha. Elə şeyləri eşitdikcə, gördükcə, insana, ay Allah, nə gözəl, nə gözəl işlə məşğulam mən. Bir insanı güldürmək, min insanı ağlatmaqdan daha üstündür. Çox sevirəm mən işimi, qardaş. Mən də sizə hər zaman, onsuz da siz əvvəl də sevilirdiniz, indi də sevilirsiniz və hər zaman da sevilməyi arzu edirəm Fərda sizə. Can qadınam, sağ ol, sağ ol. Həmşə deyirdim ki, sonuncu raunddan bu dəfə son dəqiqələr. Və ay, qol vurmuşdum az qal offside. Sən qolun mənə ancaq offside-dan vura bilərsən, bura. Çox gözəl oyun oldu, amma mən məğlubiyyətə doğru gedirəm, siz də qələbəyə doğru. Və kişilərinizə də hər zaman belə qələbələr arzu edirəm, sizə böyük hesablı. Böyük hesablı qələbələr, sağ olun, çox sağ olun. Və bu da hakimin son fiti. Təbrik elə Fərda səni. Əla, qələbə münasibətlə təbrik edirəm, uğurlar sənə. Çalış boş vaxtların olanda, məşq edir. Mütləq gəl, əlin ayağın açılsın, ey qardaş, bu belə razminkaza deyil. Razmink eləyim gərək. Bəlkə ola bilər, razminkasız girdin, bədəndə ağrı zadı yoxdur? Yox, yaxşıdır. Ola bilər, biraz soyuq tutdum. Rədə, çox sağ ol. Siz sağ olun. Təşəkkür edirəm, bugün gəldin, həm üzümüzü güldürdün. Yəqin ki, tamaşaçıların da üzü güldü. Və buna görə minnətdaram sizə. Əyləncəli. Bu sözü stand-up deyil, burada qəhqəyə çəkməyə ehtiyac yoxdur. Əsas odur ki, maraqlı oldu. Yəni, tamaşaçı gərək peşman olmasın. Ay, sağ ol. Onların, bizim vaxtımız nə qədər dəyərlidirsə, onların vaxtı bizim vaxtımızdan 10 dəfə dəyərlidir. Bəli, bəli. Yəni, hər işini yüzünü atır, evdə tam oran süpürməlidir. Hə, saxlayır, gəl oturur, 15 dəqiqə baxır. Hə, sənin, mən niyə vaxtım alırsana? Bəs demişdim, verir ki, nəmlə, çox maraqlı olacaq. Bəni niyə qaldı gələn həftəyə bəs? Belə oturum gələn həftə baxardım, nə şimdi işim də qaldı ya, kişi gəlim indi mənə döyəcək. Və məni məğlub elədiyin üçün təşəkkür edirəm. Çox sağ ol, Fərdə. Böyük adamsan. Əziz dostlar, çox sağ ol, Fərdə, təşəkkür edirəm. Əziz dostlar, verilişimiz burada sona çatdı. Gələn həftə görüşmək ümidi ilə sağ olun.